Hər il olduğu kimi bu ildə 20 yanvar faciəsinin 31-ci il dönümü ilə bağlı Şəhidlər Xiyabanında hazırlıq işləri aparılır. Bakı Şəhər İcra Hakimiyyətindən verilən məlumata görə Şəhidlər Xiyabanında geniş təmizlik və abadlıq işləri görülür. Qazon örtü yenilənir. Xiyabanda faciənin il dönümü ilə əlaqədar müxtəlif rəngli qərənfillərdən xüsusi kompozisiyalar və digər tərtibatlar hazırlanıb. Bu işlərə təcrübəli mütəxəssislər, landşaft dizaynerlər cəlb olunub. Hazırlıq işlərinin yanvar 19-na dək tam başa çatdırılması planlaşdırılır.